ilk Azərbaycanlı velaturçu səyyah Ramil Ziyadov Azərbaycan naminə devizi ilə dünya səyahətinin ikinci hissəsinə start verdi. O, hər zaman olduğu kimi bu dəfə də səfər öncəsi təəssüratlarını Azərtacın kamerasına danışdı. Ramil deyir ki, bu dəfəki səyahəti 2 illik nəzərdə tutulub. Bu müddət ərzində o, Avrasiya və Afrika materiklərini qət etməyi düşünür. Şimal qütbünü kəsək, Afrika Saharasını keçək, Kemp Tana çataq. Mən çox fəxr duyaram ki, bu üç rəngli bayrağımızı daşıyıb o göz çətin missiyada şərəflə daşıyıb çox xoşbəxt olaraq. Azərbaycanlı səyyah gedəcəyi ölkələrin adlarını da sadalamağı unutmadı. Səyahətinə şimaldan başlayan Ramilin məqsədi həm də şimal qütbünü keçməklə yeni rekorda imza atmaqdır. Deyir, bu səyahətimi başa vursam dünyada 100 velaturçudan biri də mən olacam. Birinci ölkəm başlayacaq Gürcüstan, Rusiya Federasiyası, Ukrayna, Belarusiya, yenə də Rusiya, şimal qütbünü fırlanıb keçəcəm. Belarusiya, Ukrayna, Moldova, Türkiyə, Misir, Efiopiya, Keniya, Zambiya, Car. Ramil Ziyadov səyahət vaxtı qarşısına çıxacaq bütün maneələri dəf etməyə hazır olduğunu bildirir. Mən o xalqın nümayəndəsiyəm ki, orada ancaq qəhrəmanlar doğulur. Qəhrəmanlar da heç nədən qorxmur. Mən öz qəhrəmanlarımıza baxıram, mən onlardan təsəllilər, onlardan güc alıb, ilham alıram onlardan. Səyahətini uğurla başa vuracağına inanan Ramil Ziyadovun səfərə hazırlıqlı getdiyini də müşahidə etdik. Yol boyu istənilən hava şəraitinə uyğun ləvazimatları velaturçu səyyah ona 2 illik yol yoldaşı olacaq velosipedində daşıyacaq. Hal-hazırda 40 dərəcə şaxtaya qarşı hazırlaşmışam. Bütün avadanlıqlarım, təchizatlarım hamısı hazırdır. Yəqin ki, keçərik bu qışı da. İnanıram mən buna. Qoy dünya bilsin ki, bizim əyaq səsimiz eşitsin ki, bir Azər oğlu gəlir. Biz də bu yol keçəcəyik inşallah. Xatırladaq ki, Ramil Ziyadov ötən il aprelin 10-da başladığı 1-ci dünya turunda 5 ölkə ərazisindən keçməklə 15 min kilometr məsafəni qət edən ilk Azərbaycanlı velaturçu olmuşdu. Qarşıda isə onu 20 min kilometrlik məsafə gözləyir. Qeyd edək ki, Ramil Ziyadovun bu dəfəki dünya turunda baş verənləri də ilk olaraq Azərtac sizə çatdıracaq. Sevinç İskəndərova, Vüsal Vidadoğlu, Hümmət Məmmədov, Cavid Abbasov, Azərtac.